Məlum olduğu kimi, Almaniyanın hüquq mühafizə orqanlarının araşdırmaları nəticəsində saxlanılan 61 nəfər azərbaycanlı bu ölkədən deport edilib. Dövlət Miqrasiya Xidmətinin məlumatına görə, deportasiya edilənlərdən 22-si kişi, 18-i qadın, 21 nəfəri uşaq olub. Readmissiya olunan Azərbaycan vətəndaşları Miqrasiya Xidmətinin əməkdaşları tərəfindən qarşılanıb. Siyasi ekspertlərin fikrincə, son zamanlar müxalifətin biznes maraqları içərisində daha çox aktual olanı məhz onlarla çəkilən fotolar və ya birgə fəaliyyət nəticəsində siyasi mühacir adı altında başqa ölkələrə miqrant göndərməkdir. Üstəlik, bunun müqabilində vətəndaşlardan alınan məbləğ də az deyil. Heç kəsə sir deyil ki, bəzi hallarda biznes qurulur, minlərlə, on minlərlə dollar hesabına baş verir bu proseslər. Kriminal sistemin yaradılmasına gətirib çıxarır. Düşünürəm ki, bununla bağlı əlbəttə ki, ciddi işlər aparılmalıdır. Hər kəs hansısa bir belə saxta arayış düzəltməklə gedib siyasi sığınacaq axtara bilməz indiki şəraitdə. Çünki Avropa İttifaqında da bu məsələyə çox ciddi yanaşırlar. Ümumiyyətlə, siyasi mühacir adı altında ölkələrini tərk edənlər barəsində getdikləri ölkədə xüsusi araşdırmalar aparırlar. Saxta sənədlərlə uzun illər belə xaricdə yaşayan soydaşlarımız hər an geri qaytarıla bilərlər. Araşdırmaların əsasında məlum olur ki, bir çox siyasi mühacir altında, adın altında, yəni həmən o ölkələrə qaçan gələn insanlar həmən bu statusa uyğun gəlmir. Fərq etməz bu adam 2015-ci ildə gedib, yaxud da 13-cü ildə gedib, xüsusilə Avropada, Amerikada bununla məşğul olurlar və deməli, faktlar üzə çıxandan sonra tədbirlərini görürlər. Xarici İşlər Nazirliyi də məsələyə münasibət bildirib. Qurumun mətbuat katibi Leyla Abdullayeva Almaniyada özlərini siyasi mühacir kimi qələmə verən Azərbaycan vətəndaşlarının sənədlərinin saxtalaşdırılması və qanunsuz miqrasiyada şübhəli bilinərək saxlanmalar barədə məlumatlı olduqlarını bildirib. Almaniya tərəfindən müraciət olduğu təqdirdə bu məsələ müvafiq qaydada nəzərdən keçiriləcək. Politoloqlar hesab edir ki, siyasi arenanı biznes sahəsinə çevirən müxalifət liderlərinin də cəzalandırılması qaçılmaz ola bilər. Tehran Orcuoğlu, Firdos Mərdanov, Baku TV.